dərdi qəmi buz olub ürəyində donanda. Adam ana axtarır ürəyində yanında. Adam ana axtarır dərdin ona deməyə, sirrin ona deməyə, sözün ona deməyə. Ana axtarır adam yuxusuna girməyə, adam ana axtarır yuxusunda görməyə. Bir kilo alma elə qapısını açmağa, ana deyib qucmağa, ana deyib öpməyə. Adam deyir, bir qoca anam olaydı kaşki, mənə ümid olaydı, inam olaydı kaşki. Hərdən girib qoluna ayağa qaldıraydım, önündə diç çökəydim, önündə qol olaydım. Adam ana axtarır qalxıb ucalanda da, ana axtarır adam enib heç olanda da. Ancaq tapılan deyil çıxıb gedəndən sonra, qəlb evini bir yolluq yıxıb gedəndən sonra. Nə qədər can desəniz məzardan səs gəlməyir, ana gəlməyən evə isti nəfəs gəlməyir. Məndən sizə amanət ay anası olanlar, sarılın ananıza, nə qədər ki zaman var. Nə qədər ki zaman var, ana deyin, can deyin, sadəcə ana deyin, ona ana can deyin.